Salam, hər vaxtınız xeyir. Real intervyu veriliş efirdədir. Bu dəfə qeyri-neft sektorunun inkişafından danışacağıq. Təbii ki, qeyri-neft sektorunda önəmli paya sahib olan aqrar sahədən. Belə deyək, artıq bir məhsul mövsümünü geridə buraxmaq üzrəyik. Bir çox məhsullar yığılıb və bir çoxunun yığımına başlanılıb. Və təbii ki, bütün bu məsələləri studiyamızın qonağı ilə birlikdə müzakirə edəcəyik. Qonağım isə Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Vüqar Hüseynovdur. Vüqar müəllim, xoş gəlmişsiniz. Xoş gördük, xoş gördük. Vüqar müəllim, Kənd Təsərrüfatına kifayət qədər dövlətin qayğısı, diqqəti var. Cənab Prezident bir neçə sərəncam imzalayıb, xüsusi islahatlar həyata keçirilir. Bax, hazırda kənd təsərrüfatında, aqrar sektorda vəziyyətimiz necədir və qeyri-neft sektorunun bu aqrar sahənin belə deyək, faizi nə qədərdir, artım faizi? Təşəkkür edirəm, Amil bəy. Bildiyiniz kimi sizlə qeyd etdiniz, qeyri-neft sektorunun inkişafı dövlətin siyasətində prioritet istiqamətlərdən birini təşkil edir və burada da təbii ki, ən böyük ağırlıq kənd təsərrüfatı üzərinə düşür. Niyə kənd təsərrüfatının? Çünki kənd təsərrüfatı birinci qida təhlükəsizliyinin təmin olunmasında, ərzaq təhlükəsizliyinin təmin olunmasında mühüm rol oynayan bir sahədir və ikinci təbii ki, qeyri-neft sektorunun inkişafı deyəndə həm də ixrac potensialının artırılmasından söhbət gedir ki, və ixrac potensialının artırılmasında da əsas ağırlıq kənd təsərrüfatı məhsullarının üzərinə düşür və ənənəvi olaraq hələ Sovetlər dövründən təbii ki, bizdə ixracatda kənd təsərrüfatı məhsulları ən böyük rol oynayıbdır və indi də biz artıq bu istiqamətdə müəyyən işlər görmüşük və ortada müsbət nəticələr vardı. Bildiyiniz kimi, Cənab Prezident də Altan Yeşunlarına həsr olunmuş müşavirədə çıxışı zamanı bu faktı qeyd elədi ki, bu ilin yanvar-iyun aylarında ötən ilin müvafiq dövrü ilə müqayisədə rekord səviyyədə artım qeyd alınıbdır, 13% artım qeyd alınıbdır. Ümumilikdə bu ilin 6 ay ərzində 3,67 milyard manatlıq kənd təsərrüfatı məhsulu istehsal olunub və ümumi daxil məhsulda aqrar sahənin payı 5,16%-ə çatıbdır. Təbii ki, çox yüksək rəqəmdir. Əgər nəzərə alsaq ki, Azərbaycanın enerji ölkəsidir, neft ölkəsidir və belə bir ölkədə aqrar sahənin 5,16%-ə çatması təbii ki, yüksək bir göstəricidir. Amma bu son hədd deyil. Son hədd deyil və əldə olunan nəticələr təkcə ÜDM-də kənd təsərrüfatının payının artması ilə də yekunlaşmır və bildiyiniz kimi bu il ixracat da həmin dövrdə ötən ilə müqayisədə ixracatın da həcmi artıbdır və 411,8 milyon dollarlıq məhsul ixrac olunubdur və təbii ki, il ərzində tamaşaçılar da bunun şahidi olublar ki, müxtəlif bölgələrdə ixracatın həcminin artmasından fermerlərin sosial rifah halının yaxşılaşması müşahidə olunur, xüsusilə də Aran bölgəsində soğancılıqla bağlı bunun şahidi olublar və meyvəçiliklə bağlı bunun hər kəs şahidi olubdur və bilirik. Ümumilikdə ortada real bir rəqəm var. Təxminən yarım milyard dollarlıq vəsait daxil olubdur, valyuta daxil olubdur ki, və bu bizim üçün də son hədd deyil. Bizim üçün də son hədd deyil və aqrar sahənin inkişafı üçün müəyyən təbii ki, Azərbaycan aqrar ölkədir. Niyə aqrar ölkədir? Azərbaycan çünki neft sənayesi yüksək səviyyədə inkişaf etsə də, amma Azərbaycanda vətəndaşların təxminən yarısı kəndlərdə yaşayır və Azərbaycanda çox böyük sayıdə əhalinin təxminən yarısının çörəyi və loru dildə desə kənd təsərrüfatından çıxır və təbii ki, dövlətin də bu istiqamətdə vahid bəlli bir siyasəti vardır və Cənab Prezidentin də təkcə son bir il ərzində kənd təsərrüfatının inkişafı üçün imzaladığı fərmanlar, sərəncamlar göstərir ki, bu prioritet sahə olaraq aktuallığını qoruyub saxlayır. Kənd təsərrüfatı texnikasının satışı bazarının liberallaşdırılmasından bağlı fərman və yaxud tədarük və təchizat açıq səhmdar cəmiyyətinin yaradılması olsun, tələbəçilik elmi tədqiqat institutuna publik hüquqlu şəxs statusunun verilməsi olsun və ən nəhayət, ən əsası, biz yəqin ki, bu məsələyə geniş toxunacağıq, subsidiyaların 2020-ci ildən yeni qaydalarla verilməsindən bağlı fərman olsun ki, artıq fərmana əsasən yeni subsidiya mexanizmi hazırlanıbdır və 2020-ci ildə əslində Azərbaycan müstəqillik tarixində subsidiyaların verilməsindən bağlı bir inqilabi bir il olacaq, bu inqilabi bir dəyişiklik olacaq və ikinci bir məqam təbii ki, kənd təsərrüfatının elektronlaşmasından bağlı biz bu studiyada yenə sizinlə bu məsələyə bir toxunmuşduq və artıq biz bu mərhələni son həddə çatdırırıq və artıq sözdən real işə keçmək üçün çox qısa bir müddət vardır ki, bizim gördüyümüz son işlərdə
elektron kənd təsərrüfatının inkişafı və artıq ilkin mərhələdə subsidiyaların tam şəkildə elektron sistem üzərindən insan faktoru olmadan, dövlət və fermer arasında vasitəçi olmadan verilməsindən bağlı işlər görəcəyik. Buna toxunacaq yeni şəkildə Vüqar müəllim verilişimizdə. Bir məsələni də sizlə dəqiqləşdirim. Bax, bu aqrar məhsullarda ixrac yönümlüsü, daha çox ixrac olunanı hansıdır və bunun inkişafı üçün, bu sahənin daha da inkişafı üçün və digərlərinin belə deyək, stimullaşdırılması üçün hansısa bir proqramlar hazırlanırmı? Təbii ki, ixrac məhsulları içərisində meyvələr üstünlük təşkil edir, meyvəçilik məhsulları üstünlük təşkil edir və bostan tərəvəz məhsulları üstünlük təşkil edir və burada rəqəmlər 21%-dən ötən ilin vafiq dövrünə müqayisədə ilk 6 ayda 21%-dən 42%-ə qədər artım var. Kifayət qədər ciddi artımdır. Yəni belə deyək, əvvəlki illərdə qeydə alınan artımlar kiçik faizlərlə, 1-3-5%-lə ölçülürsə, indi bu rəqəmin 42%-ə qədər yüksəlməsi, bəzi bostan tərəvəz məhsullarında 21%-ə qədər qalxması və təbii ki, bu sevindirici aldı. Burada təbii ki, məsələ tək kənd təsərrüfatı məhsulların istehsalını stimullaşdırmasına bağlıdır. Ümumilikdə dövlət səviyyəsində aparılan kompleks siyasətlə bağlıdır. Bildiyiniz kimi, fevral ayından etibarən yaşıl dəhliz sistemi işə düşübdür və bu yeni mexanizmin işə düşməsi məhsulların ən qısa müddətdə bizim üçün aktuallığını qoruyan bazarlara çıxarılmasını təmin etməyə imkan verir və bizim üçün də ənənəvi bazar bildiyiniz kimi Rusiya bazarıdır və bu il kifayət qədər Rusiya bazarında istər bostan məhsulları, tərəvəz məhsulları, istərsə də meyvəçiliklə bağlı meyvələr ixrac olunubdur. Burada yaş və quru meyvələr aiddir və təbii ki, dövlət bu ixrac potensialını dəyərləndirir. Hansı məhsula xarici bazarlarda tələbat olduğunu müəyyənləşdirir və bu sahəni təbii ki, stimullaşdırır. Stimullaşdırmada ən böyük mexanizmi təbii ki, subsidiyalardır. Bax, Vüqar müəllim, keyfiyyətdə bir də dəyişiklik var. Ötən il mən xatırlayıram ki, bir neçə fakt qeyd alınmış ki, Rusiya-Azərbaycan məhsullarında hər hansı bir çatışmazlıq tapıb ölkə buraxmamışdı. Amma bu il artıq 3-4 aydır ixrac gedir və heç bir yoxdur. Bax, bu keyfiyyət istiqamətində də bu fermerlərə bir xüsusi təlimlər mi keçirilirmi, məsləhətlər verilirmi, xüsusi yəni də mütəxəssislər dəvət olunurmu? Yoxsa özümüz? Amir bəy, yox. Məsələ bundan ibarət ki, fermerlər ümumiyyətlə il boyu 365 gün təlimlərə cəlb olunurlar, ən müxtəlif sahələrlə bağlı və bu təbii ki, təlimlərdə bir də təlimlərdən də başqa fermerlər artıq özləri o bazardakı trendləri dəyərləndirə bilirlər. Gəlin belə danışaq da, əmtəə görünüşü yaxşı olmayan məhsulların Rusiya bazarında qiyməti aşağıdır. Ukrayna bazarında və Moldova bazarında gedib ora çıxa bilmir. Və bu baxımdan təbii ki, fermer də maraqlıdır ki, əmtəə görünüşü və keyfiyyəti, dequstasiya indeksi yüksək səviyyədə olan məhsulları ixrac etməkdə maraqlı olsun və bu baxımdan təbii ki, intensiv bağlarda yetişdirilən məhsulların ixrac potensialının artmasında rolu böyükdür. Və dövlət də məhz belə də ənənəvi bağçılıqdan fərqli olaraq intensiv bağçılığı dəstəkləyə bilirsiniz ki, intensiv bağçılıq Azərbaycan üçün tam yeni bir sahədir. Bu, son 3-5 ildə yaranan bir sahədir və biz artıq bunun effektini görürük. Çətin sahədir, etiraf etmək lazım ki, çətin sahədir, çünki yenidir. Amma intensiv bağçılıqdan əldə olunan gəlirlər, fermerlərin əldə etdiyi gəlirlər, sahibkarların əldə etdiyi gəlirlər, xüsusilə ixracatla məşğul olan insanların əldə etdiyi gəlirlər əvvəlki illərlə müqayisədə çox yüksəkdir. Bu səbəbdən də təbii ki, intensiv bağların salınmasında dövlət daha çox maraqlıdır və bunu da yenə qeyd etdiyim kimi subsidiyaların ayrılmasında, müəyyənləşməsində bu xəttə üstünlük verir. Məsələ nədən ibarətdir? Məsələn, belə deyək, indiyə qədər ayrılıqda, subsidiya mexanizmi dəyişibdir, ayrılıqda bağlara, xüsusilə də intensiv bağlara subsidiya verilmirdi ayrı olaraq ki, məsələn, məhz bu intensiv bağ olduğuna görə subsidiya verilsin. Dövlət dəstəyi təbii ki, vardır bu işlər bağların becərilməsində istifadə olunan yanacaq və motor yağlarına görə subsidiya var idi, güzəş tətbiq olunurdu, gübrələrin verilməsində 70% dövlət qarşılayırdı və ötən ildən başlayaraq, bu ildən başlayaraq ötən imzalanan fərmana görə artıq texnika satışında ki, o texnikalar təbii ki, bağlarda istifadə olunan texnikada bura aid ki, texnika satışında dövlət maliyyə yükünün böyük bir hissəsini öz üzərinə götürərək 40% güzəş tətbiq edir, yeni qaydalar tətbiq olunur və s. Amma bunlar ayrı-ayrılıqdaydı və pərakəndə şəkildə idi. Amma artıq 2020-ci ildən başlayaraq... Məsələyə də toxunaq, yeni qaydalar. Ya. Bax, bu yeni qaydalar belə deyək, fermerlərə, sahibkarlara hansı üstünlüyü verir və əvvəlkilərdən fərqi nədir?
Təbii ki, yeni qaydalar əvvəlkilərindən köklü şəkildə fərqlənir. Yəni, ən böyük fərqlərdən ibarətdir. Bayaq qeyd etdim, artıq fermerlər subsidiyanı nağdsız şəkildə heç bir vasitəçi olmadan, kağız sənədlər toplamadan alacaqlar və burada əvvəlki mən tamaşaçıları çatdırmaq istəyirəm, əvvəlki qayda necə idi? Fermer əkinlə bağlı çoxlu sənədlər topluyordu. Bu ərazi komissiyalarına baxılırdı, rayon komissiyalarına baxılırdı. Ondan sonra həmin kağız sənədlər gəlirdi Respublika komissiyasına. Orada yoxlanırdı, təsdiqlənirdi, təzə Maliyyə Nazirinə göndərilirdi. Maliyyə Naziri qərar çıxardı və uzun bir vaxt gedirdi. Amma indi elektron kənd təsərrüfatı informasiya sisteminin ki biz tətbiqinə başlayırıq. Artıq fermerlər orada girib özləri qeydiyyatdan keçiblər, öz ərazilərini qeyd edib və növbəti mərhələdə hər bir fermerin özün şəxsi kabineti var və oktyabr ayının sonlarından başlayaraq fermerlərə xüsusi fermer kartları veriləcək. Artıq o kartlar sifariş olunubdur. Hər bir fermerin öz kartı olacaq və o kart da həmin elektron sistemdə qeydiyyatda olacaq. Və fermer artıq girib öz məhsulunu bəyan edəcək. Məhsul bəyan etmək nədir? Məsələn, mənim əgər 5 hektar torpağım vardırsa, mən orada həmin torpaq elektron qaydada, elektron sistemdə göstərilir, onun koordinatları göstərilir. Əgər koordinatları göstərilmirsə, hansısa səbəbdə fermer onu əllə orada xəritədə qeyd edə bilər ki, bu sahə mənimdir. Bunu təbii ki, orada sənədlə qeydiyyatdan keçir və sənəddə göstərilir ki, əmlak komitəsinin verdiyi çıxarış olsun, vərəsənin şəhadətnaməsi olsun və s. Və orada artıq fermerin konkret nə qədər sahəsi olduğu göstərir. Fermer girib, təbii ki, biz bundan bağlı məlumatlandırma işini prosesində başlayacağını elan edəcəyik. Elan edir ki, mən taxıl əkəcəyəm, planlaşdırmışam ki, yaxud taxıl əkmişəm, çünki artıq payızlıq əkim başlayır və 2020-ci ildə fermer bəyan edən kimi bunun subsidiya almaq üçün elektron ərizəsi avtomatik olaraq formalaşıb fermerin şəxsi kabinetinə göndəriləcək. Və fermer də yenə Vüqar, Amil, Arif və kimlənsə təmasda olmadan mobil telefondan, planşetdən, masaüstü kompüterdən öz şəxsi kabinetinə daxil olaraq həmin elektron ərizəni təsdiqləyəcək. Təsdiqlədikdən sonra biz həmin ərizədə göstərilən məlumatın dəqiqliyini yoxlayacaq. Müxtəlif üsullarla burada burada 3 cür yoxlama vardı. Bir Azərkosmosdan ortofotolar əsasında yoxlama var ki, doğrudan da bu ərazidə məsəl üçün taxıl əkilib və ya doğrudan da bu ərazidə intensiv alma bağı var. O şəkildə yoxlanacaq və xüsusi seçmə üsulla yoxlanılacaq. Məsələn, bir kənd ərazisində 20 dənə sənəd təqdim olsa subsidiya ilə bağlı, bunların içərisindən təsadüfi seçimlə 3 nəfərin sənədi yoxlanır ki, orada problem yoxsa deməli ümumi problem yoxdur və təbii ki, əvvəlki illərin məlumatlarına müqayisə olunaraq şübhəli məqamlar çıxarsa, həmin artıq burada insan faktoru ortalığa girir, gözlə vizual olaraq yoxlama var. Yəni, prosesdən heç birində fermer iştirak eləmir, fermer yox, evində yox, oturur. Yox, fermer evində oturur və nəticə itibarilə məlumat təsdiqlənən kimi artıq subsidiyalar hazırdır və əvvəlki illərdən fərqli olaraq ilin əvvəlində, yəni büdcə ili açıldıqdan sonra subsidiyalar artıq mart ayının ortalarından, mart ayının sonlarından bütün subsidiyalar fermerin hesabına köçürüləcək, nağdsız şəkildə, yəni kart hesabında olacaq. Fermer onun 25%-ni nağd şəkildə bankomatdan çıxarda bilər, qalan 75%-ni isə elektron sistemin içərisində sırf aqrar fəaliyyət üçün sərf edəcək. Yəni, əgər toxum almalıdırsa, həmin elektron sistem vasitəsilə alacaq. Təhsilatçılar da, çünki həmin elektron sistemdə toxumçular, texnika təhsilatçıları, kredit şirkətlər, hər kəs o sistemdə vardır. Yəni, aqrar fəaliyyətin bütün subyektləri o sistemdə iştirak edirlər və girib orada alqı satını elektron sistem vasitəsində edəcək. Yəni, burada bir üstünlük, fermer üçün üstünlük nədən ibarətdir? Bilirsiniz ki, ötən illər ərzində də bir neçə dəfə bu faktor halqa çıxıbdır. Ən çox fermerin ehtiyac duyduğu gübrədir, mineral gübrələrdir. Və gübrələrlə bağlı bilirsiniz ki, dövlət 70% güzəş tətbiq edir və maksimum həddə 150 kiloqram olmaqla hər hektara güzəş tətbiq edir. Və bu güzəşdə 30% fermer ödürdü, 70% dövlət ödəyirdi, öz üzərinə götürürdü və gübrəni ayırdılar və bəzən fermerlər şikayət edirlər ki, mənə gübrə kifayət etmir, yaxud da azotu almışam, amma limiti keçmişəm deyə, məsələn, fosfatı, kaliumu almağa gücüm çatmır, nitroamafos, qamafos almağa gücüm çatmır. Amma indi məsələ belədir, fermerin kartında nə qədər pul vardırsa, fermer o vəsaiti aqrar fəaliyyət üçün istifadə eləməkdə sərbəstdir. Məsələn, o vəsaitin hamısına gedib gübrə ala bilər və yaxud hamısına toxum ala bilər. Amma yəni o vəsaiti xərcləməkdə sərbəstdir. Həm orada sərbəstdir, həm də yeni qaydalarda bir fərqli bir məqam vardı. İndiyə qədər fermer subsidiyalarla bağlı, aqrar fəaliyyətlə bağlı məlumatları daxil edərkən məlumatların səhvliyinə məsuliyyət daşıyan qurumlar var idi. Ərazi komissiyaları, rayon komissiyaları, respublika komissiyası və s. bələdiyyə orqanları,
digər dövlət qurumları o sənədlərə görə ki, bir yanlışdır. Amma artıq elektron sistem tətbiq olunandan və fermer özü məlumatları daxil etdiyinə görə məsuliyyəti fermer daşıyır. Söhbət hansı məsuliyyətdən gedir? Yəni, fermerin 5 hektar sahəsi var və fermer girir orada sistemdə yazır ki, mənim 10 hektar sahəm var, o 10 hektarda, yəni belə hallar da təbii ki, olub və olacaq, 10 hektarda taxılaşmışam və 5 hektar əkibsə 10 hektara görə subsidiya almaq istəyəcək. Amma təbii ki, bu faktlar yoxlama prosesi onunla bağlıdır. Biz orada müəyyən çərçivələr müəyyənləşdirmişik. Yəni, bəyan edilən məlumatda səhvlik 5%-dirsə, ərazinin və yaxud heyvandarlıqda tox arı pətəkləri, 100 pətək vardı, 105 göstəribdir. Bu arada 5% yanlış varsa, o yanlış hissə çıxılaraq faktiki hissəyə görə subsidiya veriləcək. Əgər bu rəqəm 20%-ə qədərdirsə, 5%-dən 20%-ə qədərdirsə, artıq burada fermerdən subsidiyanın müəyyən hissəsi kəsiləcək. Yanlış daxil etdiyinə görə, çünki məsuliyyət fermer üzərindədir. Rəqəm 50%-ə qədərdirsə, fermer subsidiya almaqdan məhrum ediləcək. 50%-dən yuxarıdırsa, artıq fermer bu il və gələn subsidiya ala bilməyəcək. Yanlış məlumat daxil etdiyinə görə. Yəni bu baxımdan fermerlərdə biz çağırırıq ki, subsidiya almaq üçün elektron sistemə daxil etdiyi məlumatlarda kifayət qədər diqqətli olsunlar və elə olmasın ki, tutaq ki, hansısa ola bilər texniki yanlışlığa görə ki, biz bu faktoru da insan faktorunu qəbul edirik, amma qəsdən olan yanlışlıqlara görə subsidiyadan məhrum edilə bilərlər. Amma bir də artıq ixtisaslaşma vardır. İxtisaslaşma nədən ibarətdir? Mən konkret bir misalın üzərində demək istəyirəm və yaxud verdiyiniz sualı da başqa bir formada cavab olsun. Məsələn, artıq dövlət 2019-cu ildən salınmağa başlamış intensiv meyvə bağlarına və digər meyvə bağlarına təbii ki, subsidiyalar verəcək. Məsələn, siz 5 hektar ərazidə üzüm bağı salırsınız 2019-cu ildə və bu intensiv bağdır və yaxud belə deyək, alma bağı salırsınız. Bu intensiv bağdır. İntensiv bağ olduğu, intensiv bağ adi bağdan nə ilə fərqlənir? Bizim təsnifata görə adi bağ subsidiya veriləcək hər hektara 240 manat hər il. 240 manat subsidiya veriləcək. Adi bağ üçün qoyulan şərt ondan ibarət ki, o bağda minimum 90 tinc olmalıdır, 90 ağac olmalıdır. İntensiv bağlarda isə bu rəqəm çox yüksəkdir. Orada 3 şərt vardır. Birincisi, məsələn, alma bağı salmaq üçün damla sulama sistemi mütləq olmalıdır. Yəni, damla sulama sistemi olmayan bağı biz intensiv bağ kimi qəbul etmirik. İkinci, vegetativ calaq altı olmalıdır tinclərdə. Və ən nəhayət üçüncüsü tinclərin sayı. Məsələn, 5-3 əkin sxemi ilə əkilməlidir və burada da artıq ən azı 1 hektarda 650 ağac olmalıdır. Bu mövcud intensiv bağlar var. 650 ağac olarsa standart belədir. Standart belədir. Bu standartlara cavab verən bağlar intensiv bağlar sayılır. 2019-cu ildə salınmış bağlara artıq 2020-ci ildə burada müxtəlif rəqəmlər vardır. Məsələn, mən konkret elə başlamışam alma bağının üstündə demək istəyirəm. Məsələn, alma bağında mən sizə deyim, alma bağında təxminən 800 manat. Hər il ilk 4 il ərzində bağ salındıqdan keçən ilk 4 il ərzində dövlət hər hektara 800 manat subsidiya verəcək. Bu alma, armud, gavalı, yəni qərzəkli istisna olmaqla bütün ağaclara aiddir. 800 manat. Hər il hər hektara 800 manat. 5-ci ildə artıq bu subsidiya 1.2 əmsalından 240 manat subsidiya ödəniləcək. Və nəticə etibarilə niyə 5-ci il? Çünki artıq ağac məhsula düşür, bar verir və fermer artıq ilk 4 il ərzində məhsul götürə bilmir, xəstləri qarşılaya bilmir deyə dövlət qarşılayır. Hər hektara 800 manat verəcək. Müxtəlif ağaclarda bu müxtəlif meyvə bağlarında rəqəmlər fərqlidir, əmsallar fərqlidir. Biz bununla bağlı istimaiyyəti məlumatlandırmışıq. Yeganə fərq çay plantasiyalarında da onu qeyd etmək istəyirəm. Çünki bununla bağlı müraciətlər olubdur. Çay plantasiyalarında dövlət yeni salınan çay plantasiyalarına 7 il aramsız olaraq subsidiya verəcək. Çünki çay 8-ci il məhsula düşür. Ondan və digər bağlar isə, yəni intensiv olmayan bağlar isə 1.2 əmsalından baza isə 200 manat götürülüb. Cənab prezidentin imzaladığı fərmanda 1.2 əmsal müəyyənləşib 240 manat subsidiya veriləcək. Yəni bu fermerlərə tövsiyə edirik ki, əkin fəaliyyətlərini planlaşdırmazdan əvvəl mütləq əmsallarla tanış olsunlar. Yəni ki, yerlərdə fermerlərin görüşləri təşkil olunacaq. Təbii ki, bizim ən önəmli vəzifələrimizdən biri Aqrar Subsidiya Şurası əmsalları açıqladıqdan sonra qarşımızda duran ən mühüm vəzifələrdən biri maarifləndirmə işi aparmaqdır. Və bu maarifləndirmə işinlə bağlı Kənd Təsərrüfat Nazirliyində tədbirlər planı hazırlanıbdır. Yəni, biz maksimum fermerlərin hamısını əhatə edəcək səviyyədə bir maarifləndirmə işi aparırıq. Bu
təlimlər şəklindədir, fermerlərlə görüşlər şəklindədir. Bu kütləvi informasiya vasitələrinin imkanlarını istifadə edərək maarifləndirmə işinin aparılmasıdır, sosial sarxlar hazırlanması və s. və ən nəhayət dövlət aqrar inkişaf mərkəzləri vasitəsilə fermerlərə yeni subsidiya qaydaları, mexanizmlər barədə, hansı meyvələrə, hansı bostan tərəvəz bitkilərinə, hansı nə miqdarda subsidiya veriləcək, subsidiyada hansı şərtlərlə istifadə olunacaq, bundan bağlı təbii ki maarifləndirmə işi geniş şəkildə aparılacaq. Çox sağ olun Qarman, təşəkkür edirik. Biz də yəqin ki, bu maarifləndirmə işlərində Real TV olaraq öndə olacağıq və əlimizdən gələn dəstəyi verəcəyik. Və salam, bizim Real İntervivdə müzakirə etdiyimiz məsələ qeyri neft sektorunda aqrar sahənin rolu, aqrar sahənin inkişafı və bu inkişaf üçün dövlət tərəfindən verilən dəstəyidir. Təbii ki, bütün məsələləri studiyamızın qonağı Kənd Təsərrüfatı Nazirliyinin Şöbə Müdiri Vüqar Hüseynovla birlikdə müzakirə etdik. Sağ olun.